Özüm də qaziyəm. Bunlar mənim kəndim şəhidləridir. Milli qəhrəmanlarıdır. Gedirib də iş başındayıq da. İş başındayıq, amma ki hər deyərlər. Hər kəsən öz işində elə düzgün yerinə yetirsə, bu elə hər şeyə dəyər. İşləsəy də, ondan sonra nə bilim, nəyinəsə də onu qeyd eləməliyik. Ab havası var, az da olsa var. Çətinliklər var, amma ki... Şey gedirik də işimizi gücümüzdə. Bizim Zəfər bayrağımız işlə qeyd eləyirik, işimizdə. Balaçanayın Tallar kəndində gəlmişəm bura. Yarı maşin, yarı piyada, yarı maşin, yarı piyada yol götürürəm. Güncə gəlməyə düşmüşəm ki, bu həm bayramdan istifadə eləyib, burada imkanlı şəxslər var, Azərbaycan qeyrətli olanlar. Görərlər ki, bizim də qazanamız bu şəraitdə yaşayır. Yəqin ki, mənə də bir imdad eləyən tapılar. Çox şey dəyişdi. Zəfər bayramında kitləm qeyd edir də hamı, bütün Bakımız qeyd edir biz də onun üçün də. Allah ki, şəhidlərimizə rəhmət eləsin, sağ olsunlar ki, bizə belə bir günün bəxş elədilər. Çox sağ olun. Necə qeyd edirsiniz bəs? Valla, hələ ki işdəyik, görək indi işdən çıxsaq, Allah qoysa, qeyb nəyəsə keçirəcəyik. Zəfər bayramıdır, bizdə məsələn şəxsən öz aləmdən götürürsən sən, mənim evimdə ad günüdür. Yığılacaq Zəfər bayramında, ad gününü də hamısını bir yerdə qeyd eləyəcəm. Şəhidlərin qəbrini ziyarət eləyəcəm. Onlar üçün yasin oxuyacam. Yerdə qalanlara can sağlığı arzulayacam. Əslində çox sevinirəm. İçimdə fərəh hissi həddindən artıqdır. Mən vətənpərvər bir insanam, özüm də müəlliməyəm. Əlbəttə bu bir fərəhdir də, sevincdir. Ancaq sevinc gördüm. Qürur, sevinc, dünyada tanındığı dövlətimiz. Prezidentimiz tanındığı, qalib çıxdı. Bu bizə bəs edə bilər. Çox şey, çox şey gəlmək istəyərdi. Zavod, fabrik olsun, cəmat işləsin. Özümüz sevinirik də, bunu elə sevinci ilə qeyd eləməkdir. Sevinirik. Bir daha müharibə olmasın.